Maşallah. Demek bugün biraz teoriye danışacağım. Sonra dersin ikinci yarısında size praktika vereceğim. Siz işleyeceksiniz. Ona kadar bakın görün o şeysi işleyebilirsiniz. İşleyin. Global and Local Package. Demek her hansı bir papkanı NPM project eleme için denedik. Init yazırdı. Suallara cevap vermek istemiyorum yes yazıram. Ya da ki kısası tre. Tamam. Bu ne inirdi? Bizim hemen papkan içerisinde package.json adlı fayl yaratırdı. Package.json. Package.json da neydi? Bizim package'imizi describe edilen bir şeydi. Buna da description'a ne kadar şey yazdım. Neyse. Hələ ki script hissəsi lazım deyil qalsın. Deməli, hər hansı bir dependency yükləyəndə nə edirdik? Yazırdıq npm install və ya npm install-un qısası npm idi. İ yazsanız da başa düşür ki, install-dur. Hər hansı bir package-in adını yaza bilərik. Cosey, misal üçün, belə adlı package var. Cosey, inək nəsə deyir bilmək. Ha, pip için. Package Manager. Bunu save demeli ben böyle bunu install ediyende olan. Ben bunu install ediyende ne niye tamam. Yani bunu install edildiğinde getirir package.json faylının içerisinde dependency hissəsini atır. Demek bu dependency hissəsində olan package'lerin adları bunlar production için. Biz her hansı bir application yazanda onu müxtəlif mühitlerde yazırız. Mesela development mühiti olur. Development mühitinde nasıl develop edilir de o da yazılır tamamlanmayı. Production mühiti de nedir? Production'a, kodumuzu production'a koyanda zaman istifadə edildi. Yani işlerde istifadə edildi bir yerdir production mühiti. Yani demeli bizim development dependensilerimiz olabilir. Bir de production dependensilerimiz olabilir. Burada olan her şey hamısı production dependensidir. Eğer her hansı bir package'i install ediyende deyirik ki bu production dependensidir. Onda bunu npm install callsay dalınca dash dash save yazırıq. Tire tire save. Bu olur. Production dependency. Bayağı elədiyimizdə eyni şey. By default özü gətirir buralı. Bunu silmək istəsəm necə siləcəm? Uninstall. Call save. Package'in adıdır. Göstereceğim ben. Nəsə inək şəkildi, nəsə deyir. Mənasız bir package'dir. Əgər istəsəm ki, həmin dependency development dependency olsun. Development dependency nədir? Misal üçün, development-də nə edə bilərik biz? Package-i test edə bilərik. Yazdığımız kodu test edə bilərik. Testing aid nəsə bir dependency-miz varsa, o development dependency. Çünki production-da test edəmirsən, bu nəysə. Development vaxt test edirsən, production-a hər şey hazır getməlidir. Hər hansı package-i development dependency kimi install etmək istəyirəmsə, onda bunun da alına save yox. Save dev yazacağım. Tire tire save dev. Bunu biraz uzaklaştırın belki. Bitcoin. Böyle. Ben bayağı save yazırdım. Ben de save dev yazırım. Save dev yazanda gelir burada dev dependency hissəsinə düşür. Development dependency arası production vaxtını install edilməyə ihtiyac yok. Çünkü belki elə production dependency'miz yoxdur. Ama development'da 150 tane dependency'miz var. İhtiyac yoktur production vaxtı ona. Bu cür dependensiyelerden ne gösterebiliriz? NPM.js'den React'a bakalım. React'a. One dependency. Bunun dev dependency yoktu. Lodash. Lodash'ın da dependency yoktu.
Misal üçün, belə bir package. Misal üçün, bu package'in development, production dependency yoxdur. Production vaxtı heç nə asılı deyil, sıfırdan yazılıb. Amma development vaxtı çoxlu dependency'ləri var. Həm kodu build eləmək üçün, test eləmək üçün, belə dependency'ləri var. Yəni bu kodu istifadə eləyəndə bunları install eləməli deyil, development dependency'ləri. Belə. Demək, İndi hal-hazırda istifadə elədiyimiz dependensiyalar lokal dependensiyalardır. Yəni ki, ancaq bu package-ə aiddir bu dependensiyalar. Yəni bu olduğum papka ki var, bunu yükləyirəm. Həmin dependensiyayı install edirəm. Gəlir düşür package-JSON içərisinə. Kodun özü də hara düşür? Gəlir node modules papkasının içərisinə düşür kodun özü. Məsəl üçün bu call say package-inin bu qədər kodu var. Hamısı node modules papkasının içindədir. Bunlar hamısı lokal dependensilərdir. Yəni bu proyektdə lokaldırlar bunlar. Ancaq bu proyekt işlədir bunlar. Bir də bizdə ola bilər global dependensilər. Hər hansı bir şeyi global install eləmək istəyiriksə, ona yazırıq npm install, misal üçün, say, yəni bayaq ki, package-i install edirəm. Bunu artıq save zad yazmama ehtiyac yoxdur. Burada global yaza bilərəm. Install global. Ya da ki tr-c yaza bilərəm. Bu da eyni şeydir. Balaca c idi bilmirəm. Global. İndi bunu install eləsəm, bu lokal dependency yox, global dependency olar. Əgər Linux ya da Mac işlədirsə, qabağına sudo da yazmalısınız. Bu package-i yükləyəcək. Bu artıq global olur. Yəni sistemdə globaldır. Yəni heç bir proyektdə aidiyyatı yoxdur. Hamı işlədə bilər. Bunun harda olduğunu tapmaq istəsəz, belə bir şey yaza bilərsiniz. Global. Məsələn, məndə hardadır? User lib node modules. Məndə user papkasında lib papkasının içində node modules var. Bütün global dependensilərin hamısı orada olacaq. Yəni offshore sistemdə hamısı istifadə edə bilər. Necə? Global yazır tabanına. Global eləmək üçün. Install tr-tr global. Uca global package olur. Global package install edəndə çox vaxt elə terminaldan onu çağırıb işlədə bilirsiniz. Misal üçün, call say yazsam. İnstall edəndə artıq globaldır. Onu işlədə bilirim. Call say. Misal üçün, hello. İnəkdir, hello. Package-in. Global dependency-ində uninstall eləyə bilərəm. Uninstall global call save. Qabağına sudo da yazmalıyım çünki Linux işlədirəm. Sudo yazdım. Sudo yazmalıyım çünki. İndi artıq call save uninstall elədim onu. Call save yazsam deyəcək ki belə bir şey yoxdur. Çünki uninstall demişəm. Global dependency-ləri install eləmək lazım olur. Misal üçün, gələcəkdə sizdən React keçəndə Create React deyə bir tool var. Onu çağırırsan, o sənin üçün daha React application-ı template kimi yaradır, verir. Sən içərisini doldurursan. Nə bilim, Vue CLI var. Əgər Vue application yaratmaq istəyirsənsə. Yəni belə CLI application-lar olur ki, belə komandlarla işlədəcəyimiz. Onları həmişə global dependency kimi install edirlər və işlədirlər. Necə ki, biz bu call belə işlətdik. Amma NPM-in səhv eləmirəmsə 5-ci versiyasından sonra NPX deyə bir şey çıxıb. Artıq NPX olanda global nəsə install eləməyə ehtiyac yoxdur. Misal üçün, mən burada NPX call say yaza bilərəm. Hello. Sildim də bayaq ki call say. Global dependency-lərdən silmişəm. NPX baxacaq ki, mənim lokalımda call say var, hardasa install olunubmu? İnstal olmayıbsa gedəcək npm.js-ə, oradan yükləyəcək. Yəni atacaq harasa, bilmirəm hara. Onu yükləyəcək. Sonra yükləyib sonra run eləyəcək. Baş belə yazsam false. Ha, daha sonra React app yaratmaq istəyəndə npx create react app eləyirsən. React app, burada app-in adını yazırsan nəsə. Create react app bir dənə prosto command line application-da sizin üçün React application yaradır, verir. Papkasında da hər şeyi yaradır, verir. Siz başlayırsınız React application yazmağa. Belə.
NPX'den hər hansı bir random kodu run eləyə bilərsiniz. İnternetdən hər hansı bir kodu. Var idi bu nümunə. Yəni mənim bu deyil, NPM package olmalı deyil. İnternetdə hər hansı bir JavaScript kodu ola bilər. Hansı ki o executable-dır. Onu run eləyə bilərsiniz. Demək belə. Proyektə aid olan dependensləri deyirik lokal dependensilər. Official sistemə aid olanları deyirik global dependensilər. Local dependensilər development ola bilər, bir də production dependensi ola bilər. Development dependensilər adına göründüyü kimi development vaxtı istifadə olunan bir şeydir. Bundan danışdım. İndi neyniyək? Bir dənə nəsə paketi işləyək. NPM bu proyektdəki bu call buradan sileceğim. NPM uninstall call save. Bunu sildik. Gəlin yenə high mom NPM install high mom. Bunu deyək ki save edirik. Production dependency kimi. Local, global da eləmir. Bu oldu bizim dependency'miz. İndi biz burada bir dənə JavaScript fayl yaradaq, index.js. Index.js'in içərisində onu import eləmək istəyirdim, sənə dedim, require edirdim də. IMO require IMO. Sonra da bunu çağırırdı. IMO sonra bunları eləmək üçün inirdik. Node index.js. Bu deyir ki, salamlarım. Bu model sisteminin adına ne demişdik biz? Require var idi, sonra export var idi. Model export. Bu model sisteme deyirdik common.js. Bir de bizde var idi başka model sistemi. Onun da adı neydi? ES6. ECMAScript 6'nın öz model sistemi. Common.js model sistemi JavaScript'in bir parçası değil demiştik. Bu Node.js'den yaranmış bir şeydi. Ve başka cür model sistemler de var. Ama ES6 model sistem bu artık JavaScript'in standartlarının bir hissəsidir. Browser'da da işlete bilir onu. Import export. Burası da göstermemişim size onu. Sizin başınızı karıştırmamak için. Ve kesen ders demişti ki, eğer bunu ES6 modulları kimi işletmeyi istesem, böyle yazmalıydım. Oldu. Bunu run eləsəm nə olur? Error verir bizə. Çünki deyir ki, ES6 modullarını işlədə bilməzsən, işlətmək istəyirsənsə ya failin extensionını ng.js eləməlisən, keçən dəfə elədiyimiz kimi ng.js, ya da ki, package JSON-da type module diye bir şey əlavə eləməlisən. Gəlin package JSON-a baxaq. Burada bizim propertilərimiz var nəsə. Bura misal üçün type yazsam, type'a bakın, Command.js var, bir de modül var. Command.js eləsəm elə həmişə kimi Command.js modül sistemini işlədəcəm. Bir de yaza bilərəm modül. Bunda artıq həmin o ES6 modül sistemini işlədə bilərəm. Yəqin ki, elə bundan sonra ancaq o ECMAScript 6-nın modül sistemini işləyəcəyik. Elə daha maraqlı və səliqəlidir. Node index belə. Aha. İndi ES6 model sistemini danışdım deyə bundan ətraflı danışmalıyam. Bir iki dənə fayl yaradacağım. Buradan gəlin. Belə deyə. Burada misal üçün mass.js adlı bir şey yaradıram. Güya ki, nəsə riyaziyyat şeyləri yazırıq. Function. Yazaq add. AB. Bu iki dənə şeyi topluyor. Subtract. AB bu üç tane şey çıxır. Square X bu da şeyi özüne vurur. Qaytarır. Demek bile. İndi deyək ki bu Haymon bir qırağa dalsın. Ne de kalsın burada neyse. Deyək ki, bu biri package'de yazdığımız şeyleri bir tarafa import eləmək istəyirik. Kesən dərs demişdik ki,
Buradan export edememiş, o tarafta import edebilmeliyim. Common.js model sistemine yazılıydı. Yazdıktaki model exports, bu bir tane obyektiydi. Sadece bunun içine bunların adını verebilirim. Add. Ya da bir yazabilirim bunları. Exports add beraber de add. Ya da ki istersen bir tane fonksiyonu export edebilirim. Geçelim. ECMAScript 6 model sisteminde ise bunların kabanını yine export yazsaz bəs eləyir. Export. Tamam. Her funksiya olsun, dəyişən olsun, nəyi export eləmək istəyirəmsə, onun qabanı export yazsam, bu artıq həm fayda onu export eləmiş oluram. Bu bir tərəfdə də bunu işlətmək istəsəm, yazacağım ki, from, neydi bunun adı, mass, add export eləyirik, subtract export eləyirik və s. İndi burada add çağıra bilərəm, 1, 2, subtract çağıra bilərəm, 1, 2, 1, belə. Həmin şeyləri burada işlədə bilərəm. Run eləsəm də nə oldu bu? Mən şikayət olmalıdır, yox. Cannot find model index.js. Did you mean import mass.js? Bunun yanında değil mi? Mass imported from okay, gel denem şeye seviyorum bunu. Aslında ben olmalı değil. Okay. Okay. Bunlar işledi. Bir de olabilir ki, mesela buradan çoxlu şey export olunub. Ben onları bir adından import eləmək istesem, belə bir şey yazabilirim burada. Import everything, yani ulduz. Her şeyi bu addan import elə. Artıq burada çağırmaq istəsəm, elə bil her şeyi bu adda import edir, mass adında. Çağırmaq istəsəm yazan mass.add, elə bil mass.subtract, mass.square, bu cür yazacağım. Yox, hamısını import edirsənsə bir tane ad verməlisən onlara, ona görə az olmalıdır. Elə bir aliasdır da, yəni hər şeyə bir tane ad verirsən. Belə. Demək, bu cür exportlara deyirlər named export. Yani bu bir şey yazıram. Named export. Named export o demək ki, yəni bunu hansı adla export eləmişəmsə, o adda da burada işlətməliyəm. Lakin burada özümdən nəsə başqa bir ad verə bilmərəm buna. Hansı adda export eləmişəm, bunun adı add-dir, bunun adı subtract-dir, bunun adı square-dir. O adda da bunları import eləməliyim. Bir de named exportlardan əlavə bizdə var default exportlar. Bunun adına deyək named export, named export, named export. İndi burada da bir tane default export eləməliyim. Bir faylda neçə dənə istəsəz named export yaza bilərsiniz. Yəni çoxlu şey export eləmək olar bir fayldan. Bunları qaytaram əvvəlki versiyasına, çünki başqa bir şey göstərəcək. Default export isə bir faylda ancaq bir dənə olmalıdır. Default export. Onu default exportu belə yazdılar. Yenə export yazırıq. Bunun qabanından default sözü yazırıq. Export default. Nəsə. Sağ Export default nəsə. Misal üçün. Nə bilim. Name. Yaşar. Yaşar, yaşar. Named exportları hansı adla export edilmişsə o adına işlədirik. Və bir faylda bir neçə dənə named export ola bilər. Amma default exportlar bir faylda ancaq bir dənə default export ola bilər. Yəni nəyi istəsən export edə bilərsən. Mən də bu da obyekt export eləmişəm. Function da export edə bilərsən. Nə istəsən də ürəyin nə istəyir.
Və burada import eləyəndə onu istədiyin adda import eləyə bilərsən. Sağ olsun, gəl bunları silək. Buraya yazaq ki, nə bilim, object, nəsə object. Gəl indi onu console log eləyək. Console log object. Adına yaxşar verək. İndi onu export elədiyimiz şeyi burada buna buradan import edirəm message-dən və istədiyim adı verirəm. Oldu? Nə ad istəsən verə bilərəm buna. Çünki bu default exportdur. Və default export elədiyim şey nədir? Bir dənə obyektdir. Obyektin içində Yaşar deyə property var. Yaşar property-nin value-su da Yaşardır. İstəsəm lap buradan bir dənə funksiya da export eləyə bilərəm. Nə bilim. Nəsə. Hangi funksiyaya? Export elədiyim indi funksiya oldu. Named exportlarla default exportları həmişə qarışdıra bilərik. Misal üçün, bu Yaşar default exportdur. Bunu da alınca bayaqki named exportlarımı yaza bilərəm. Add, subtract, nə. Onların hamısını yaza bilərəm. Vergüldən sonra bu. Vergüldür bir daha. Belə. Yəni, default exportu yazanda, yəni default export olunmuş şeyi import eləyəndə bu mötərizələrə ehtiyac yoxdur. Oldu. Bu mötərizələr ancaq named exportlar üçündür. Çünki named export bir neçə dənə ola bilər də faylda. Ona görə bu mötərizələri yazsan, onların içindən onları vergüldən ayırırsan bir-bir. Amma default export bir faylda bir dənə olur. Ona istədiyimiz adı verə bilərik. İndi bu eləsəm yenə işləyəcək, heç bir error yoxdur. Və ya bayaqki kimi yazsam bəs, everything as must. Belə yazsam nə olacaq baxaq. Hər şeyi export. Hər şeyi import elədim, adına da must verdim. Buna baxsaq, oradan nəyi export eləmişdim? Add-i, square-i, bir də subtract-ı. Bir dənə də default exportum var idi. Odur. Həmin default export işlətmək istəsəm, must default yazıb onu işləyəcəm. Amma çox vaxtı belə yox, yəqin ki, bu cür yazacaqsınız. Belə bir şey, default export budur. Bunlar da named exportlar. Misal üçün, HiMum package install eləmişik. Bunun içindəki bu HiMum funksiyası named exportdur. Gedib bu HiMum package-inin GitHub-ına baxsaq. HiMum. Burada bunun GitHub-ı yoxdur. GitHub HiMum. Bunun indeks sayısına baksa güzel olsun. Burada var export function HiMum. Bir dənə bu funksiyonu export edir. Name exportuna. Bir de bunu HiMums. HiMums diye bir şey de var imiş. Onu da yoxlayaq istəyirsən. HiMums. Buna deyəsən array verməliyik. Nəysə. Belə. Bunun default exportu yoxdur misal üçün. 2 dənə named exportu var. Bu belə. Bu modulları sadəcə işləyə öyrənəcəksiniz. Bunları necə işləmək lazımdır. Import, export belə. Daha da belə bilən şeylər var. Onları işlədikcə göstərəcəm. Belə. Bura qədər sualınız var mı? Bura qədər sualınız yoxdursa, onda bir-iki dənə şey göstərəcəm sizə. Ondan sonra tapşırıqla praktikaya başlaya bilərik. Buradan bir dəqiqə JSON. Salam. HiMum install eləyək buradan. Getdi. Məhsə də silirəm buradan. Məhsə də ehtiyacımız yoxdur daha. Demək, keçən dəfə sizlə input belə terminaldan hansısa input oxumağı göstərmişdik. Onu necə edirdik? Dedik ki, hər prosesin 3 dənə channel olur. STD in, STD out, bir STD error.
Nəsə oxumaq istəyiriksə, onda nə edirik? Process. Nə idi? Process. Lost yapalım. STD in on misal üçün data. Bu data eventine qulaq burada gələn data'nı da console log edirik. Data to string. Yazandan sonra da proses exit edə bilərik. Yenə həmin şeyi run eləsək. Salam. Salam dedi. Sonra da exit elədi. Demək bu terminaldan nəsə oxumağı, bu işi rahatlaşdırmaq üçün Node.js-in özünün bir dənə package-i var. Readline adında. Readline-i import eləsək. Readline from readline. Bu readline Node.js-in standart library-sinin bir hissəsi. Readline işlətmək istəyiriksə, buradan eləyəcəyik. Readline bir dənə şey yaratmalıyıq. Interface. Readline create interface. Interface iki dənə arqument götürəcək. Input bir dənə output. Input'a yazacağıq process std in. Process std in. Output'a yazacağıq process std out. Prosta yenə process std ilə process std out işlədirik. Prosta bu readline package-inədir. Bunu import eləmişik. Ona deyəcəyik bizim üçün mənəc eləsin. İndi bayaqki kimi yenə nəsə terminala nəsə yazmaq istəsək, belə bir şey yazacağıq. Olsun, readline question. What is your name? Function. Buraya yazaq data. Console.log data. Görək nə çıxır bura. Orxan. Console.log Orxan çıxdı. Yenə nəsə gözləyir. Gəlin bunun adını neyim qoyaq. Çünki neyimi verəcək oradan. What is your name? Orhan. İndi burada yazarıq ki Hi Orhan. Do you want to hear some jokes? Buraya yazaq human. Sonra bunun üstünde close metodunu çağırsam, close demek ki artık bağla bunu, devam eləmək. Necə ki proses exit edirdik. Mən baxıb görəyim. What's your name? Yazdım Orhan. Deyir ki, hi Orhan, do you want to hear some jokes? Yes, no. Ama bu yes, no da yenə biz sual vermək istəyirik. Ondan nəsə yenə soruşmaq istəyirik. Ona görə bunu console.log yox. Yenə rl question eləyək. Rl buydu. Question yenə nəsə soruşacaq bundan. Function. Buraya yazıq answer console.log answer. Demək, sual veririk. Cavab verəndən sonra başqa bir sual veririk. Ona da cavab verəndən sonra prosto console.log edirik. Aran elədik. What's your name, Orhan? Salam, nəsə zarafat eşitmək istəyirsənmi? Bunu da yazmış ki, yəni ya y yaz, ya mı yaz. Y yazsam, y düşəcək. Davamında yenə yazmalıyam. Do you wanna hear some jokes? Yes, no. Misal üçün, buraya yazaq, əgər answer y-yə bərabərdirsə, onda başqa sual verə bilərik. Okay, wait a bit. No desə, onda deyirik ki, I get the hell out of here. Sonra da ne edirik? Close edirik. Deməli, hazır Orxan. Yes. Okay, wait a bit. No desəydik, ne olacaqdır? Onda deyəcək ki, get the hell out of here.
Okey, belə. Burası qarışıq deyil bura qədər. Çünki birazdan siz deyəcəksiniz. Bu read line-dan burası hər dəfə sual veririk. Dəqiqə. Sual veririk. Hansı suala cavab verəndə yenə nəsə sual verirəm. Ona da cavab verəndə nəsə bir iş görürəm. Yenə davamlı olaraq sualları verə bilərəm. Çəkdin, çəkdin. Demek terminaldan oxumaq belə. Keçən dəfə HTTP paketini istifadə eləmişdik. Yadınızdadır, HTTP ilə server yaratdıq. Həmin bu HTTP paketini istifadə elədik, server yaratdıq. Sonra həm server request gələndə həm fayl oxuduq, response qaytardıq və s. İndi HTTP paketinə həm server yaratmaq olur, həm də HTTP request atmaq olur. Biz browserdə HTTP request atmaq üçün ya XML HTTP request işlədirdik bunu. Ya da ki fetch işlədirdik. Bu ikisindən birini işlədirik request atmaq üçün. Node.js-də harasa request atmaq istəyiriksə, onda bu HTTP modulundan istifadə edəcəyik. Misal üçün, bu aşağı hissələri comment deyim. Hatta silim deyərdim, sonra qaytararım. Harasa request atmaq istəsəm, misal üçün, HTTP request. Request-in URL-ini buraya yazacağım. Hara request ataq görəsim. Bizə cavab gələndə isə bura gələcək. Bir dəqiqə bunu konsolda bulayaq. Deməli yazırıq ki, HTTP request URL-ı yazdıq. Bura request çəkdi. Bizə data gəlmədi nəsə. Bunu yoxlayıb görək. Verir bizə. HTTP not supported. HTTP. Mən burada burası olmalıdır. Burada da burası olmalıdır. Burada red. Başlayır görəsən. Browser-da request atmaq bunu. Şurada işləyir mi? Bura işləyir. God is just fake. Press on data. Console log data. Error keçməsi. Error baş verir.
Okay. Stream. Okey, ya bura baxın, düzelttim şeyi. Prosto bu API HTTP sənaydı. Buraya HTTPS request atmaq lazımdır. Node.js'in HTTP model da var, HTTPS model da var. İkisi de aynı şeydir, prosto bir HTTP içindir, bir HTTPS içindir. Deməli bu API request attıq. HTTPS.request modulun request metodunu işlədirik. Birinci parametre URL'dir. Bak, request atacağımız URL. İkinci parametre funksiyadır. Cavab gələndə bizə response deyə bir şey gəlir. Bu HTTP response'dur. Response'un üzerindeki datanı toxumaq üçün bunun üzerindeki data eventinə listen eləməliyik. Bu gələn response'un data eventinə listen edirik. Data gəldi buffer gəlir, yəni binary formatda gəlir. Onu to string'ə çevirib saxlayırıq. Buna ehtiyac yoxdur, error çıxmayacaq inşallah. Ki, belə. Gələn data belə bir şeydir. Bizə gələn data hal-hazırda string'dir. Bunu istəsəm JSON-a çevirə bilərəm. Buraya JSON string obyekti çevirmək üçün inirdik. JSON parse edirdik. JSON parse eləsək. Bizə belə bir şey gəlir. Bunun ID-si var. URL-ı var. Bir də value-su var. Chuck Norris doesn't sleep with a gun. He sleeps with his fist. Chuck Norris always says gun. Okey. İndi bayaq göstərdiyim readline ilə bu HTTP request atmalı siz birləşdirəcəksiniz. Nə eləyəcəyinizi də deyəcəm. Deməli, bunu Discord'a atacağım yəqin ki. Chuck Norris. Discord var burada. Discord. Discord'a attım bu linkini. Ya da Discord istəməsəz elə Google'a Chuck Norris Jokes API yazsaz gələcək. Belə. Chuck Norris Jokes API.
Deməli, uşaqlar, əgər tapdısa Chuck Norris API-nı, bu sadəcə bir dənə API-dir. Bura request göndərirsiniz, sizə Chuck Norris-ə aid bir dənə zarafat deyir. Ka zarafatın kateqoriyaları da var. Baxsanız bura, aşağıda categories deyə bir şey var. API, Chuck Norris, IO, Jobs kateqorisi bu. Burada bir neçə dənə kateqoriya var. Animal, Career, Celebrity, Dev, Explicit. Explicit olan içində söyüş var, ona göndərməyim. Hər hansı bir kateqoriya aid zarafat görmək istəyirsinizsə, o da buradadır. Jokes random. Dalınca kateqoriyanı yazırsam, ona zarafat. O kateqoriyada bir zarafat deyir, random. Deməli, belə bir şey yazırsınız. Bayaq yazdığımız kimi readline istifadə edəcəksiniz. Readline-ı necə istifadə etməyinizi öyrənmək üçün girirsiniz node.js.dev-ə. Əslində bunu şeydə atmışdım. Telegram'da atmışdım bu resursu. Node.js.dev-learn. Burada həm HTTP request atmaq üçün şey var, həm də ki command line-dan nəsə oxumaq üçün readline. Onu necə eləmək lazımdır? Hər ikisi orada var. Bura girsəniz, burada axtarsanız tapacaqsınız. Bu sol tərəfdə navigation var, burada axtarsanız tapacaqsınız. Həm readline, həm də request tapmaq. Yəni bayaq yazdıqlarımla eyni şeydir, burası da özünüz tapın. Readline-ı istifadə edəndə birinci istifadəçidən adamın adını soruşursunuz. What is your name yazdı. Buna deyirsiniz ki, okay, filan kəs. Neyimə nə yazsa, deyirsiniz ki, zarafat eşitmək istəyirsən mi? Qabanı da belə yığını yazaq, adam bilsin də, yes yazacaq, sonra yazacaq, nə cavab verəcəyini bilsin. Yes, no versə nəsə bir ağır söz yazıb, şeyi bağlaya bilərsiniz, application-ı. Yes versə isə, yes seçsə, bütün kateqoriyaları seçib, ona siyahı kimi göstərirsiniz. HTTP request atırsınız, burada Chuck Norris Jobs kateqori isə, orada array kimi sizə kateqoriyalar gələcək. Kateqoriyaları çəkdiniz. Buna kateqoriyanı göstərə bilərsiniz belə. Adi konsolla biləcəksiniz. Animal, nə bilim. Nəsə belə siyahı kimi göstərir. Siyahı kimi konsolla biləcəksiniz. Sonra buna deyirsiniz ki, kateqoriya seçsin. Kateqoriya seçmək üçün sadəcə bir dənə rəqəm istəyin ondan. Sağ olsun. Qabağına rəqəmləri yazın. Buna da yazın ki, nə bilim, select number. İstifadəçi hər hansı bir ədədi yazanda bu aralıqda, misal üçün 3 yazdı. 3 yazdısa, nə bilim, bu kateqoriyaya görə istəyir, deyək ki, zarafatı. Bu kateqoriya 3 yazdısa, bu kateqoriyanı seçdisə, request atırsınız, bu kateqoriyaya uyğun bir dənə random zarafat göstərirsiniz ona. Gedir. Sonra da application bağlanır. Oldu. Adını soruşursunuz. Zarafat eşitmək istəmədiyini soruşursunuz. Kateqoriyaların siyahısını göstərirsiniz. Həmin kateqoriyaya uyğun bir dənə zarafat deyirsiniz. Sonra isə işlə bağlayırsınız. Birinci işiniz nədir? Bir dənə papka yaradırsınız. Onun içində npm init yes eləyirsiniz. Sizin üçün yaradır bu package.json faylını. Əgər ES6 modullarını işlətmək istəyirsinizsə, package.json içərisindəki type-a modul yazacaqsınız. ES6 modullarını işlədəcəksiniz. Necə? Dəqiqə. NPM init yes. Yəni bir dənə parametr ötürsən ona. Amma deyək ki, bunu init yes. Come to username nədir? Dəqiq, burada
For every moment kiçik hərflərlə bitir. Parol 1, 2, 4, 5 idi. Səhvdir deyil. For hərflərlə. Tamam. Bilmiyorum. Çok güzel de bak. Admin değil bu da şey. Bu ne cevap lock edilir? For everyone, switch user, azik, for everyone, guest user. Olabilir ki bu. Başka bir kampiyon gösterir. Adını Altyazı